Xalq artisti Ağadadaş Ağayevin balta ilə adam vurduğu haqda məlumat yayılıb. Daxili İşlər Nazirliyi yayılan xəbərlər barədə açıqlama verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, iyulun 22-sində Bakı şəhər sakini olan Namiq Cəlilov qeyd edək ki, ad soyad şərtidir. Ərizə ilə polisə müraciət edərək həmin gün saat 07 radələrində gözətçi işlədiyi özəl tibb müəssisələrindən birində olan zaman paytaxt sakini Ağadadaş Ağayevin xuliqanlıq zəminində onu söyərək təhqir etdiyini, əlindəki balta ilə onu hədələdiyini bildirib. Namiq Cəlilov daha sonra izahatında Ağadadaş Ağayevin baltanı ona tərəf atan zaman orada çalışan qadının ayaq nahiyəsinə dəydiyini və xəsarət yetirdiyini də qeyd edib. Faktla bağlı Binəqədi rayon polis idarəsində araşdırmalara başlanılıb.